Azərbaycanın əhalisinin sayı ilin əvvəlindən 28.247 nəfər və ya 0,3% artaraq 2021-ci il oktyabr ayının 1-i vəziyyətinə 10.147.380 nəfərə çatıb. PostNews-a xəbər verir ki, Dövlət Statistika Komitəsindən reala verilən məlumata görə əhalinin 53%-ni şəhər, 47%-ni kənd sakinləri, 49,9%-ni kişilər, 50,1%-ni isə qadınlar təşkil edib. 1 kvadrat kilometrə düşən əhalinin sayı 117 nəfər olub.